Əş-Şəms Günəş surəsi Məkkədən nazil olmuşdur. 15 ayədir. Bismillahir-Rahmanir-Rahim. Bağışlayan və mərhəmân Allahın adı ilə. Və şəmsi vuduhaha Andolsun güneşe onun şüasının vüs'atine. Andolsun güneşin ardınca çıxmaqda olan aya. wan izâ Andolsun yeri ışıklı, havanın nurlu ve güneşi görünen eden zaman gündüze. <Sessizlik> Andolsun güneşi örtmeyde, üfükleri ve havanı garanlık etmeyde olan geceye. وَالسَّمَاءِ وَمَا بَنَاهَا olsun ve onu bina eden o güdretli varlığa, vücuda. وَالْاَرْضِ وَمَا طَحَاهَا And olsun bu yere və onu döşəyənə o qüdrət sahibinə və and olsun insanın nəfsinə və ona doğru düzgün biçim verənə bədən üzvlərini bir-birinə mütənasib və xüsusiyyətlərini isə həm bədən, həm də xarici mühitlə uyğun yaradana fəənhə məfucurəha vətəqəra sonra da günahlarını və təqvalı olmağını ona ilham etmiş və onu iş görməyə qadir etmişdir Qad əflah men zakka Nəfsini etiqad və əxlaq kemallarında təkamülə çatdıran və fikir və nəfs pisliklərindən onu təmizləyən kəs şübhəsiz nicat tapmışdır. Wa qad khabam men dassa Və nəfsini pisliklərə bulaştırıb cəhalət, küfr və pozğunluq pərdəsi altında gizlədən kəs şübhəsiz ziyanə uğramışdır. Kəzəbətəmudə biṭə. Samud gövmü aczğınlıq üzündən salihə təkzib etmişdi. إذ Onların en bedbakti ayağa kalktığı, Salih'in devesini öldürme için könüllü olduğu zaman. فقال لهم رسول الله Allah'ın Peygamberi onlara demişti, Allah'ın devesine ziyan yetirmeyden ve ona öz növbesinde su içmeye mani olmaqdan çekinin. فَكَذَّبُوهُ فَعَقَرُوهَا فَدَمْدَمَ عَلَيْهِمْ bun bizim behim fesawa Amma onlar onu salahi təksib etmişdilər və Allahın dəvəsini öldürmüşdülər. Rəbbi də günahlarının cəzası olaraq onların hamısının kökünü kəsib yerlə yeksan etdi. Və la yakhafu 'uqubaha Və Allah bu işin nəticəsinə görə heç bir kəsdən qorxmaz